Ben Ağdam şehrinde, Qarabağın Ağdam şehrinde anadan olmuşam. Orada böyümüşəm. Oranın suyunu içmişəm. Və orada artıq formalaşmağa başlamışam. Ben məktəbə getmişəm. Mən 2-ci sinifə qədər mən Ağdamda 3 nömrəli məktəbdə oxumuşam. Ancaq uşaqlığımdan mən haqsızlığı, ədalətsizliyi görəndə əlbəttə təəccüblənirdim. Fikirləşirdim ki, hər bir insanın borcudur haqsızlığa, ədalətsizliyə qarşı mübarizə aparsın. Birisi var nöqsənlər ki, həyatda ideal həyat yoxdur da. Yəni orada buraxılır, gənc oldun, yaşlı oldun, cavan oldun, uşaq oldun və elə nöqsənlər olur ki, onu düzəltməyə hamının borcudur. Və məsləhət verməyə borcudur ki, bu nöqsəni aradan qaldırmaq lazımdır. Amma bəzən olur tarixi ədalətsizlik. Tarixi ədalətsizlik bizim xalqın başına gəlibdir. Yəni biz bilirsiniz ki, biz hamımız bilirik ki, Azərbaycan xalqı bundan əziyyət çəkibdir. Azərbaycan xalqı öz bacarışıqlı, gözəl, göçək, savadlı, ağıllı oğullarını itiribdir. Ermənilər Azərbaycana təcavüz ediblər. Tarixdə bir neçə dəfə olubdur, bizim torpağımızı işğal ediblər. Əslində, bütün ziyalı insanlar, savadlı adamlar, tarixlə məşğul olan alimlər, mütəxəssislər bilirlər ki, Zəngəzur mahalı tamamilə Azərbaycanın olubdur. Yəni, Yerevan da Azərbaycanın olubdur. Ancaq vaxtilə onu tutub ermənilərin əli ilə bizim əlimizdən alıblar. Bu ədalətsizlik nəyim ki, davam edirdi, bunu düzəltmək lazım idi. Hətta yeni ədalətsizlik ortalığa çıxdı. Ermənilər başladılar Dağlıq Qarabağda separatlıq hərəkətin aparmağı, istəyin həyata keçirməyi. İstədilər ki, Dağlıq Qarabağı Azərbaycandan qopartsınlar. Ermənilər nəyim ki, uçurtdu, dağıtdı. Ermənilər hətta bizim bu böyük bir diyarı, vaxtilə çiçəklənən, gözəl bir, zəngin olan bir diyarı qana qarq etdilər. Bilirsiniz, bu ədalətsizlik, buna tarixin ədalətsizlik məqamlarını deyirsən. Bunu da insanlar Azərbaycanlı oldu, hətta başqa millətdə olsa bunu düzəltməlidirlər. Bu günləri biz torpağımızı itirmişik, vaxtilə Zəngəzuru itirmişik, vaxtilə İrəvanı itirmişik, sonra da Göyçə mahalını itirmişik, sonra gəldi Dağlıq Qarabağda bir Sovetlər quruluşu, bir əldə qayırma bir dənə Dağlıq Qarabağ avtonom respublikası yaratdılar. Baxmayaraq ki, bura Azərbaycan teritoriyadır ki, orada ermənilər yaşamırdı. Amma xaricdən gələn ermənilər, bu Sovetlər ərazisində yaşayan demək ermənilər köçürüldü bura. Faktiki bu Dağlıq Qarabağı elədilər Ermənistanın bir diyarı. Ancaq bununla da kifayətlənmədilər. Bunlar o qədər acgöz, o qədər yer torpağa, torpağa zəbt eləməyə, öz ərazilərin artırmağa can atırdılar ki, bunlar Dağlıq Qarabağın ətrafında olan 7-8 rayona da müdaxilə elədilər. Burada da qan töküldü. Bu, Azərbaycanın ən gözəl diyarı qana batdı. Əlbəttə, biz Azərbaycanlı olaraq, insan olaraq bu haqsızlığa dözə bilməzdik. Bu haqsızlığa biz öz səsimizi ucaltmalıydıq, qaldırmalıydıq.
Mən orta məktəbi Bakıda bitirdim. Artıq ailəmizin bir hissəsi Bakıda yaşayırdı. Bitirib AZI, o vaxtı AZI deyilən Neft Kimya İnstitutu adlanırdı. O çox hörmətli bir institut siyasındaydı. Ben orada geofizika daxil oldum. Çünki geofizika elmin nailiyyətlərini istifadə edərək axtarış kəşfiyyat işlərin aparırdı. Və burada oxumağa başladım. Mənim yoldaşlarım indi ola bilsin ki, baxanlar var. Bunlar bilir ki, mən həmişə yaxşı oxumuşam, çox vaxt əlaçı olmuşam, əlaçı təqaüd almışam. Və əlbəttə ki, mən 1956-cı ildə daima mən qəzetlər oxuyurdum, jurnallar oxuyurdum. Baxırdım, dünyada proseslər necə gedir. Cavan olmağıma baxmayaraq maraqlanırdım. 1956-cı ildə institutun 4-cü kursunda oxuyurdum. Bir qəzetdə oxudum ki, Amerikada ağ adamların uşaqları oxuyan məktəbə qaraları buraxmırlar. Mən öz tərəfimdən fikirləşdim ki, bu ədalətsizlikdir. Buna qarşı etirazını bildirmək lazımdır. Azərbaycan Gənclərin qəzeti ilə danışdım, bir dənə belə karikatura çəkdim ki, doğrudan da ağ adamların məktəbində uşaqları ora qaralığa buraxmırlar. O apardım redaksiya və onu dərc elədilər. Ondan sonra gördüm ki, doğrudan da ədalətsizliyə qarşı, haqsızlığa qarşı səsi ucalda bilərsən və bilməlisən. Çünki biz insanıq, insan haqqa, ədalətə xidmət eləməlidir, düzgünlüyə xidmət eləməlidir. Qurucu dağdan adamlara öz münasibətini bildirməlidir. O ki, qaldı, sənin torpağın zəbt ola, qan tökülə, söhbət buradan gedir. Ben onunla əlaqədar o ilkin 1956-cı ildə bu haqsızlığa qarşı məktəblə əlaqədar, tədrislə əlaqədar münasibətimi bildirdim. Sonra dünyada gedən proseslərə, yəni bu müharibələr, bu paktlar, o vaxtı biz vahid bir ölkə idik də, belə deyək, müdaxilə eləmək, bunu hardasa ifşa eləmək, bunu dünyaya çatdırmaq, mən başladım bu karikaturaları çəkməyə. İş belə gətirdi ki, mən institut qutarandan sonra ictimai işdə işlədim. Mən Komsomolda o vaxt hamımız inanırdıq ki, Komsomol belədir, cavanları, gəncləri ədalətə, düzgünlüyə xidmət eləməyə çağırır. Öz səviyyəsini, bilik səviyyəsini qaldırmağa çağırır, yaxşı mütəxəssis olmağa. Əslində bu belə deyildi, bu şirma kimi bir şeymiş, belə asılıb. Yoxsa gəlib Ermənistan, Azərbaycana bizim bu sülhsevər millətimizə təcavüz eləsin, torpağımızı tutsun, əlbəttə bu yaramazdır. Buna heç kim laqeyd qalmamalıydı. O ki, qaldı mən Azərbaycanlı olaraq, mənim atam Azərbaycanlı, vaxt elə atamı bu Zəngəzurdan, onun Siyan rayonunun Şək kəndindən 18-ci ildə qaçqın salıblar. Yəni bunları atam danışardı, biz bilirdik ki, qaçqınlıq nə deməkdir, bu qan döymək nə deməkdir. O vaxtda Ermənistan gəlib Azərbaycanlılar yaşayan torpaqları tutmuşdular. Yəni Zəngəzur keçmişdi işğalçıların ayağı altına tapdan. Və bu qaçqınlıq devri, qaçqınlıq nə deməkdir? Bizim ailəmiz bunu daha da gözəl bilirdilər. Bilirsiniz, bu haqsızlıq və ədalətsizlik, bu özbaşınalıq, dünyada ağalıq etmək istəyən əlbəttə buna laqeyd qalmaq mümkün deyildir. Mən bunun hamısı mənim bu elmi iş öz yerində, amma siyasi baxımıma, formalaşmama əlbəttə təsirini göstərdi. Və mən başladım bu karikatura məsələsindən biraz ciddi məşğul olmağa. Ədalətsizlik, məsələn, institutda uşaqlar dərsdən qaçırdım, mən onu çəkirdim. Oxumurdular, çəkirdim. Kimsə zəng edib tapşırırdılar, onu çəkirdim ki, belə olmaz. Belə tələbə savadlı olmalıdır. Əgər biz mütəxəssis buraxırıqsa, o doğrudan da dərsini oxumalıdır, özünü hazırlaşmalı, həyata hazırlaşdırmalıdır.
başladım bu karikatura janrını inkişaf ettirmeye, düşmanlarımızı çəkməyə ki, Azərbaycanın bu inkişafın irəli getməsi göz götürməyən qüvvələr var. Fakt ki, bunlar faşizmin bir yeni formasıdır. O vaxt Azərbaycan xilas oldu ki, bunun inkişafından geri qalmadı. Dahi Ulu Öndərimiz Heydər Əliyev Azərbaycana rəhbərliyə gəldi. Bu 69-cu ilin iyun ayında idi. Əlbəttə Azərbaycan başladı, ondan sonra daha da çox intensiv olaraq inkişaf eləməyə. Amma bizim bu inkişafa xor baxanlar var idi. Yəni bizim istəməyənlər. Bunların da içində bu erməni milləti, onların başçılarıyla bir yerdə həqiqi mənada bir dəhşət tör edilirlər. Bunların qanında namusa sataşmaq, qan tökmək, təhqir etmək, zəbt eləmək, ədalətə ədalətsizlik hərəkəti eləmək, göstərmək belə bir millət. Bu ürək ağrısıdır. Ancaq biz bunu qeyd edəndə biz ağlamırıq, biz güclənməliyik, biz güclənirik. Azərbaycan inkişaf edir, Azərbaycan irəli gedir. Azərbaycan elə düşmanlara göz dağı olur. İndi bunu da əsərlərimdə mən çalışıram, elmdə nailiyyətlər öz yerində, kitablarım, bunu baxanlar eşidirlər, filanlar bilirlər. Mənim 750-dən artıq dərc olmuş elm əsərlərim var bugünkü gündə. Onun birinci elm əsərim hələ student olan qədər o şəkildən başqa 1956-cı ildə olub. Sonra 57-58. Amma fikirləşdim ki, bunu aspiranturaya girmək lazımdır. Elmişi o yolla davam etdirmək lazımdır. 1961-ci ildə mən aspiranturaya girdim. 64-cü ildə müdafiə də elədim, elmlər namizədliyi. 1975-ci ildə elmlər doktoru müdafiə elədim. Sonra mən əməkdar elm xadimi adı aldım, professor oldum. Sonra Elmlər Akademiyasının müxbir üzvü seçildi. Belədir ki, o qədər mənim başıma, talihimə hadisələr baş verir ki, bəzən o ili də yaddan çıxardıcaq, amma deyə bilərəm belə. Yəni, 75-ci ildə mən Azərbaycanda Elmlər Doktoruğun akademiyada müdafiə elədim. Ondan iki il sonra təsdiqi o vaxtda Azərbaycanlılar doktoru dissertasiya edəndə Moskva çox vaxtı xor baxırdı bu işə. Çalışırdılar ki, onu təsdiq eləməsinlər. Mən Brejnevə teleqramma vurdum, qoy hamı bilsin, bilməyənləri də bilsin. Vurdum mən Mərkəzi Komitənin və onun yaratdığı Ali Təhsil Nazirliyi Yelütinə kopyasında ona vurdum ki, siz 2 ildir mənim doktorluq dissertasiyamı niyə təsdiq eləmirsiniz? Hansı əsasınız var? Mən orada müdafiə eləyəndə göstərmişəm ki, elmə hansı yenilik, böyük yenilik, axır bir yenilik mən gətirmişəm. O teleqramın əsasında məni çağırdılar Moskvaya. 4 gün ondan sonra demək çağırdılar. Elə o çağıran günün, səhərsi günü mən orada müdafiə elədim. Ondan da 3-4 gün sonra mənim diplomu verdilər. Yəni ədalətsizlik o vaxtı bu Rusiyanın siyasətində var idi. Erməniləri dəstəkləsinlər, onlara yaşıl yol açsınlar.
Bilirsiniz, mənim sərgilərim çox olur. Məsələn, hətta Moskvada mənim sərgim var. SSR Geologiya Nazirliyində mən geologiya sahəsində alim olduğuma görə orada sərgini eləyiblər. O vaxt mən çəkirdim orada. Mənim də hardasa 70'e qədər əsərim SSR Geologiya Nazirliyinin, indi tarixdə bu var, bu sərgiləndi. Sonra onun dalınca SSR Sülh Komitəsi, bizim Sülh Komitəsində Akif Abbasov general idi. Bunlar gəldilər, mənə burada medal verdilər. Bakıda bizim institutda, Geofizika Elmi Tədqiqat İnstitutunda. Bax, belə sərgim olubdu. İnstitutumuzda olubdu. Sonra Sankt Peterburg'da olubdu sərgim. Sonra dediyim kimi Türkiyədə, İstanbul'da olubdu sərgim. Sonra Aşqabadda olub mənim əsərlərimin. Bunlar son illər olan 4-5 dənə sərgim bilavasitə Ermənistana, Azərbaycana təcavüzüdür. Benim iki evladım var, bir oğlum, bir kızım. Oğlum evlidir, 3 tane nəvəm var. Biraz geç de olsa, mesela indi böyük nəvəmin 7. sınıfta oxuyur. Ortancı nəvəm 6. sınıfta oxuyur. Bir balaca nəvəm de var, bu iyun ayı bizimizə gələn iyun ayında onu 4 yaşın Allah koysa qeyd edəcəyik. Ailəmdən çox razıyam. Yani belə oğlum vətəni sevən bir zatdır. Kızım lap ölür, der, ata biz neyim ki Dağlıq Qarabağ, biz Zəngəzuru nə vaxt azad edəcəyik? Derim kızım, o tarixi səhvdir, tarixi ədalətsizlikdir. Amma o da olacaqdır. Çünki Azərbaycan inkişaf edir. Mən Sovetlər vaxtında 4 tane medal almışam. İşgüzarlığıma görə. Sonra bir medalda sülh uğrunda apardığım işlərə görə, o vaxt çəkirdim belə, almışam. Amma mənim üçün ən əziz olan unudulmaz Heydər Əliyevin mənə verdiyi bəli, o ordenin, şöhrət ordeninin əvəzi yoxdur. O misilsiz bir yadigar bir işdir. Mən də çalışmışam, onun o mənə etdiyi etibar, hətta mənə onun köməkçisi deyirdi, Əli müəllim o vaxt deyirdi ki, Heydər sizi Kərim müəllim çox istəyir. Bir dəfə ona dedim ki, niyə bu Kərim müəllimi bu qədər çox istəyirsin? Dedi ki, o Azərbaycana lazım olan talantlı bir insandır. Onu istəməmək mümkün deyil. Yəni, əlbəttə bu sözlərin yiyəsi mənim üçün əzizdir. O ki, qaldı bu günləri mən Naxçıvandayam. Naxçıvanın 3-cü dəfədir mən Naxçıvana gəlirəm. Naxçıvan mənim üçün elə bil vətənimin bir hissəsidir. Elə də var. Naxçıvanın bu qədər ki inkişafı mən 2 il bundan qabaq olmuşam. Bu qədər ki mən bu 2 ildəki dəyişiklik görürəm, gözəlləşmə görürəm, təmizlik görürəm, nailiyyət görürəm. Əlbəttə bu Naxçıvanın rəhbərinin də ən böyük xidmətidir. Mənə göstərilən qonaqpərvəriyə, mənə göstərilən diqqətə görə mən minnətdaram. Mən də bunun qarşısında biraz da bu vətənə ciddiyyətlə hər tərəfli xidmət eləməyə özümü boş bilirəm. Mən arzu edirəm ki, Naxçıvan biraz da inkişaf edəcək, biraz da gözəlləşsin. Çünki nə qədər olsa, bu bizim ən gözəl, ən varlı bir diyarımızdır. Ancaq mən bu arzularım var
Bir de Naxçıvana gelen adamlar buradan ancak məhəbbət, sevgi ilə ayrılsınlar. Mən görürəm, gəlirlər xaricilərdən. Qoy müqayisə eləsinlər. Naxçıvanda gedən quruculuq işləri, gözəlləşmə, məzmun barədə də, xarici də, daxili də məzmun barədə çox yüksəkdir. Mən ona görə buna sevinirəm, bir Azərbaycanlı kimi sevinirəm, buranı sevən bir adam kimi sevinirəm və qızımın arzusu, ata, yoxmu ki biz Zəngəzuru da azad eləyək, bizim o vətənimizin, babamın vətənidir, necə ola bilər belə? Deyirəm, olacaqdır. İndi sizə söylədim, Azərbaycan gücləndikcə, zənginləşdikcə, ədalət öz yerin gəlib tapacaq. Valla bilirsiniz, insan neçə ki yaşayır, bu çalışmalıdır. İnsan yaşadıkça özü öz sahəsində mütəxəssis olmalıdır, yaratmalıdır. Çünki bu, kimlənsə umuruq ki, bu ölkə biraz da güclü olmalıdır. Özümüz də, yəni bizim hər birimiz, o cümlədən mən də, bu gün də kadrların hazırlanmasında, aspirantların hazırlanmasında, onların savadlı olmasında, onların elm əsərlərinin çıxmasında ki, elə şeylər var. Məsələn, mən 2 dənə beynəlxalq patent almışam. 28 dənə mənim patentim var. 750 dənə mənim dərc olmuş elm əsərim var. 14 dənə monoqrafiyam var. Bunlar öz yerində. Amma 2 dənə patent beynəlxalq, onun biri zəlzələnin öncədən xəbər vermə imkanatıdır. Yoxdur dünyada, belə patentlər var buna bənzər. Amma bir neçə saat qabaq zəlzələni desin ki, zəlzələ olacaq, fala baxan kimi yox. Elektromaqnit sahəsində gedən dəyişikliyi tutub onu əsaslanaraq, analiz edərək biz deyə bilirik. Bu da, bununla Azərbaycan fəxr eləyə bilər. Bu da Azərbaycanın sınırından çox, bütün dünya yayıla bilər. Mən məsələn bunu arzu edirəm ki, Azərbaycanın nailiyyətləri elmdə, elmin hər bir sahəsində, o cümlədən elə mən indi dediyim, müəllifi olduğum bir ixtiranın, böyük bir ixtiranın, kəşfin müəllifi olduğum zat, o da dünyada öz zadır. Çünki bu Azərbaycanlı alim eləyir bunu. Azərbaycanlı alimləri eləyirlər bunu. Azərbaycanlı alimlərin millətinə də başucalığı gətirir və dünyada xeyirxalq baxımından xidmət eləyir.